Salam, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilərimiz. Bugün sizə Xırdalanda belə bir iki otaqlı mənzil çəkib təqdim edirik. Mənzilimiz deməli yerləşir 8 mərtəbəli binanın 3-cü mərtəbəsində. Gördüyünüz kimi tam təmirlidir. Deməli binada lift mövcuddur. Hal-hazırda evimizin qonaq otağını çəkirik. Bura evimizin qonaq otağıdır. Belə bir geniş işıqlı qonaq otağı var. Burada yerləşir mənzilimizin mətbəxi. Belə bir mətbəxi var. Gözəl səliqəli qiymətlə münasibdir. Burada belə bir liman da mövcuddur. 50 kvadratdır. Qiyməti 53 min manatdır. Real müştəriyə endirim olunacaq. Deməli, burada yerləşir mənzilimizin ikinci otağı. Bura yataq otağı kimi nəzərdə tutulub. Bura mənzilimizin giriş hissəsidir. Burada isə yerləşir mənzilimizin hamam tualeti. Tam təmirli, dayanacağa yaxın mənzildir. Qiymət. Bir daha təkrarlayıram, 53 min manatdır, real müştəriyə indirim olunacaq. Satışda başqa evlərimiz də var, zəng edib əlaqə saxlaya bilərsiniz. Sizin də Xırdalanda satışınız varsa, tez bir zamanda satmaq istəyirsinizsə, bizimlə əlaqə saxlayın, gəlin, çəkiliş edək, satılmasında yardımcı olaq. Hələlik bu qədər, kanalımıza abunə olmağı unutmayın, sağ olun, unutmayın.